orada yazır ki, bir dəfə ödəməni almaq hüququ vardır. Bəli. Sonra bəsincə olur. Sonra 2 gündən sonra saytı yığışdırdılar, təzədən yerləşdirilir, almaq hüququ yoxdur. Mən də fərqli edirəm. Onda ona köv deyərdiniz də ki, aydınlaşdım ki, deyirəm, hara gedirəm, hələ aydınlaşa bilmirəm. Yenidən şey, yəni sadəcə o tarixçəni mənə danışın ki, necə olub da. Yəni nə vaxt edirəm, siz axtarsa, nə yazılıb, sonra nə vaxt dəyişirdi. Xanım, bu getdik, sayta girdik hamı kimi məndə. Adımda çıxdı ki, almaq hüququ vardır. Getdim notariusa, mənə sənət verdilər, get bu sənətləri topla, gəl. Gəldim 2 gün evdə sənətləri toplayıb, ora gedəndə təzədən qız, xanım kompüteri vurdu, mənim adım çıxmadı. Bir də burada, asan xidmətdə, Gəncədə. Getdim müdürün otağına, kompüteri yoxladı ki, mənim adıma düşür ki, almaq hüququ yox. Mən elə bildim ki, 25 il bundan əvvəlki faciə bilmişəm. Necə yəni yoxdur? Bu hərbiçi idi, evdə oturmurdu, könüllüdü idi, necə yox? İndi də gəlmişəm bura, burdan böyük hara var, vallahi mən bilmirəm. Əmək Sosial Nazirində olmuşam, sığortada olmuşam, burada olmuşam. Zorla bizim boynumuza 50 min qoydular. Nə vaxt almışıq bu 50 min? Heç kim almayıb. Bax, boyda cəmatın hamı başı yasa qarışıb, heç kim almayıb. Ona görə də yığmışıq da bura. Başqa məqsədimiz yoxdur. Qan pulunu verir. İnşallah verər, prezident tərəfindən bizə diqqət yetirər. Bizim 11 min qan pulumuz verirlər. Bizim də burada nə işimiz var? Çıxıb gedər yerimizə, eşiyimizə.